Bugün bir çox sürücüləri əsas düşündürən məqam radara düşdükdə bu necə rəsmiləşdirilməlidir sualıdır. Əslində qanun bu suala cavab verir. Lakin yollarda hətta sistemdə olmayan cərməyə görə cərmə meydançalarının aparılması hallarına rast gəlmək mümkündür. Başlayaq qanundan. İnzibati Xətalar Məcəlləsinin 122-ci maddəsinə əsasən, sürücü radara düşdükdə ona elektron qaydada inzibati protokol tərtib edilir və ünvanla göndərilir. Ünvana məktub göndərilməsi məcburidir. Pulsuz SMS və mail ünvana məlumat göndərilməsi əlavə xidmətlərdir. Yeri gəlmişkən, bu məktub avtomobilin ya birinci sahibinə, və ya sonuncu etibarnamə verilmiş şəxsə göndərilir. Məktub çatdırıldıqdan sonra vətəndaş sükan arxasında özünün olmadığı, avtomobilin başqa şəxsdə olduğu, hətta avtomobilin məlumatlarının səhv olması haqqında 10 gün ərzində məktub göndərən Dövlət Yol Polis İdarəsinə məlumat verməlidir. Müddət 10 gündür. Əgər 10 gün ərzində şikayətinizi bildirmirsinizsə, o zaman sizin elektron protokol üzrə qərar qüvvəyə minib sistemə yerləşdiriləcək. Əsas məsələ bundan sonra başlayır. MMX radar bir ay ərzində elektron kabinetdə yerləşdirilməlidir. Qərarlı və qərarsız, fərq etməz. Sizin elektron kabinetinizdə və ya Dövlət Yol Polisinin məlumat bazasında bir ay ərzində yerləşdirilməlidir. Yerləşdirildikdən sonra isə bir il ərzində inzibati qərar verilə bilər. Yəni 10 gün ərzində şikayət etmədikdən sonra bir il ərzində sizin haqqınızda qərar verilə bilər. Beləliklə, əgər qərar verilirsə və bu qərar sistemdə olarsa, siz onu bir ay ərzində ödəməlisiniz. Ödəməni bank, poçt, internet və ödəniş terminallarında həyata keçirmək mümkündür. Əgər bir ay ərzində cərimə ödənilməzsə, o zaman günə 1% olmaqla dəbbə pul hesablanacaq. Lakin bu faizlər yalnız 2 ay hesablana bilər. Siz 2 ay ərzində pulu ödəmədikdə, sizin avtomobilin cərimə meydançasına aparılması haqqında qərar qəbul edilir. 3 ay ərzində cərimə ödənilməzsə, sizin sürücülük hüququnuz 6 ay müddətinə məhdudlaşdırılır. Bəs cərimə sistemdə olmadıqda necə olur? Qanunun ədalət tərəzisi burada da çaşmır. Əgər cərimə sistemdə yoxdursa, sizə heç kim heç nə etməli deyil. Qanun var, qayda var. İnzibati Xətalar Məcəlləsinin 125.8-ci maddəsinə əsasən, əgər sizin cərimə elektron kabinetdə yerləşdirilməyibsə, onun haqqında qərar verilməyibsə, sizin avtomobil cərimə meydançasına gedə bilməz, qərar verilə bilməz və cərimə ödətdirilə bilməz. Həmçinin heç kəs sizə get sistemə saldır, get Dövlət Yol Polisində aydınlaşdır deyə bilməz. Məktub göndərilir, qərar sistemə vurulur və ödənilir. Bu qədər sadə. Sizə uğurlu və rahat yol arzulayırıq. Video xoşunuza gəldisə, like edin və mütləq paylaşın. Qoy hamının xəbəri olsun.